Epilepsiya xəstəsi olan oğlanın kəllə sümüyünə ilk dəfə qıcolmalara nəzarət etmək üçün cihaz yerləşdirilib. Britaniyada ağır epilepsiya xəstəsi olan 13 yaşlı Oran Nolson dünyada yeni neyrostimulyatoru birbaşa kəllə sümüyünə implantasiya edilmiş qıcolmaya nəzarət cihazını sınayan ilk xəstə olub. Qurğunun göndərdiyi siqnallar beyin dərinliyinə nüfuz edir və bunun sayəsində yeniyetmədə qıcolmaların sayı təxminən 5 dəfə azalıb. Qeyd edək ki, əməliyyat London Uşaq Xəstəxanasında klinik sınaq çərçivəsində həyata keçirilib.